Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinin UNESCO-nun Yaradıcı Şəhərlər şəbəkəsinə daxil edilməsi ilə bağlı Mədəniyyət Nazirliyi tərəfindən iş aparılır. Bu barədə Nazirlikdən məlumat verilib. Xatırladaq ki, Bakı şəhəri dizayn tematikası üzrə 2019-cu ildən, Şəki şəhəri sənət və sənətkarlığ tematikası üzrə 2017-ci ildən şəbəkənin üzvüdür. Lənkəran şəhəri isə bir neçə gün əvvəl qastronomiya tematikası üzrə Yaradıcı Şəhərlər şəbəkəsinə qoşulub. Ümumilikdə şəbəkə 90 ölkədən 295 şəhəri əhatə edir. Hazırda 49 şəhər UNESCO-nun Yaradıcı Şəhərlər şəbəkəsindədir. Bu şəbəkənin inkişafını yaradıcılıq, musiqi, sənət və sənətkarlıq, dizayn, kino, ədəbiyyat, rəqəmsal incəsənət və qastronomiya üzərində quran şəhərləri bir araya gətirir.